hatırlayırsınız, Nazirlər Kabineti yanında operativ qərargahın ən son verdiği qərara əsasən sərt karantin dövründə bir çox ictimai yaşayış obyektləri, həmçinin geyim mağazaları, gözəllik salonlarının fəaliyyətinə məhdudiyyəti aradan qaldırıldı qərara əsasən. Hazırda Nərimanov rayonu ərazisindəyik və bu küçədə də demək olar ki, bir çox ticaret obyektleri var, geyim mağazaları, həmçinin gözəllik salonları, lambaqlar və qızıl mağazaları və demək olar ki, vətəndaşların alış-veriş etdikləri kütləvi yerlərdən biri sayılır. Təbii ki, bugün səhər saatlarından etibarən artıq açılıb mağazalar, öz fəaliyyətlərini davam etdirirlər. Qeyd edə bilərəm ki, bir çox mağazalar hazırda təmizlik işləri ilə məşğuldular, müxtəlif dizinfeksiya edici vasitələri ilə təmin etməyə çalışırlar. Sıxlığa gəlincə isə bir çoxlarımız düşünə bilərik ki, bugün ilk gündür və axın olacaq bu mağazalara, həmçinin digər obyektlərə, gözəllik salonlarına. Müşahidə elədiyimiz qədər deyə bilərəm ki, o qədər də sıxlıq müşahidə olunmur. Bəlkə səhər saatlarıdır, artıq gün ortaya doğru gedirik, bəlkə axşam saatlarında sıxlıq olacaq, amma elə yerində yoxlamaq üçün istəyirəm girim geyim dükanına və görək burada da vəziyyət necədir. Salam, xoş gördük. Bəli. Gördüyümüz kimi burada da o qədər də sıxlıq müşahidə olunmur. Hazırda Nərimanov, yenə də qeyd edim ki, Nərimanov rayonu ərazisində Əhməd Rəcəbli küçəsindəyik. Burada da bir çox obyektlər var ki, hansı ki bugündən etibarən fəaliyyətə başlayıb. Xoş gördük, ilk iş gününüzü, uzun müddətdən sonra ilk iş gününüzü təbrik edirik. Və istəyərik ki, bir mağaza rəsmisi kimi qeyd edək, siz elə əsas informasiyanı sizdən əldə edək ki, saat neçədə açıldı mağazanız və hazırda müştərilərin sıxlığı mı, hazırda müşahidə olunmur əlbəttə, amma səhər açılandan etibarən necə intensivliyə olub? Əvvəla sabahınız xeyir olsun, hamıya xoş gün, xoş istirahat. Bugün hələ ki, indi gördüyünüz ki, mağazada adam çox azdır. Yəqin ki, səhər saat 10 radələrində yəni açmışıq, saat 10 tamam açılır mağazamız. Amma gördüyünüz ki, mağazada hələ ki, sıxlıq yoxdur. Yəqin ki, birazdan olacaq. İnşallah ki, belə hazırlıqlarımız üzrə davam edib. İlk öncədən, yəni 6-5-ci gündən hər şey hazırdır. Yəni, gözləyirik inşallah müştərilərimizi. Bir şey qeyd edeyim ki, əslində soruşmaq istəyirəm ki, onlayn davam edirdiniz bu müddət ərzində. Hazırda paralel şəkildə apara biləcəksinizmi onlayn? Çünki müştərilərin axını da o qədər yaxşı deyil. Çünki bir neçə dəfə bu təcrübəni yaşamışıq ki, kütləvi halda gəlirlər, yoluxma çoxalır və ondan sonra yenidən qapanmalar olur. Hazırda onlayn da davam edirsinizmi? Bəli, yəni hal-hazırda yenidən hələ üzümü tutub demək istəyirdim müştərilərimizə ki, yəni mağazamız açılması ilə bərabər onlayn sifarişlərimiz də davam edir. Onlayn sifarişlərimiz də davam edir. Həm nəyə görə, həm onlayn vaxtı biz biraz çətinliklərlə yəni çox oldu. Yəni ölçü problemi olurdu, falan oldu, amma indi hal-hazırda mağazalarımızın açılması bizim üçün çox gözəldir. Amma yenə də deyirəm, yəni ki, bizim onlayn sifarişlərimiz davam edir. Yəni biz özümüz üçün də daha rahat olacaq, həm evə çatdırılma, həm istəsələr mağaza qarşısına gələ bilərlər. Yəni o da sıxlığın daha yəni ki qarşısını alacaq. Təşəkkür edirik sizə, uğurlar arzulayırıq. Belə ən son məlumatları nəzərinizə çatdırmaq istədik. Hansı ki bu geyim mağazalarının açılması, gözəllik salonlarının açılması ilə bağlı və gördüyünüz kimi də o qədər də yəni sıxlıq müşahidə olunmur. Yəqin ki irəliyən saatlarda insanlar bu qapanmaların yumşalmasına istifadə eləyərək mağazalara üst tutacaqlar. Üst tutan zaman isə təbii ki, burada mağaza rəsmiləri, işçiləri onlar üçün tədarik görüblər və ən əsaslı onu qeyd edelim ki, maskadan istifadə yenə də öz qüvvəsində qalır. Mütləq şəkildə bu obyektlərə girən zaman maskadan istifadə etməli. Reala baxırdınız, biz müntəzəm olaraq digər obyektlərdən də sizə canlı-canlı vəziyyətin nə yerdə olduğunu çəkib göstərəcəyik. Hələlik.